bir Azərbaycan vətəndaşının sadəcə özünü təhqir olunmuş hesab edib mənə qarşı xüsusi ittiham qaydasında iş qaldırması deyil. Mən nə demişəm ki, orada təhqir olsun, o vətəndaş məhkəməyə müraciət eləsin və məhkəmədə dərhal onu götürsün, cinayət işi başlasın onun əsasında. Mən hər kəsə buradan müraciət eləyirəm. Mənim Aydın Əliyevə onun ünvanına dediyim ifadələr, hətta o da mənim ifadəm deyil, partiyanın rəisət heyətinin mövqeyinə istinadan demişəm ki, yəni onun xətrinə dəyən, öz şərəf və ləyaqətini alçaldılmış hesab etməsinə səbəb olan ifadələr bundan ibarətdir ki, partiyanın siyasi xəttinə zidd gedib, hakimiyyətlə əməkdaşlıq edib. Bu sözə görə cinayət işi qaldırma, siz indi bundan 5 dəfə artıq sizə söz deyən bir kənd icra nümayəndəsi haqqında müraciət edin. Görün, məhkəmə cinayət işi qaldıracaq. Bir polis serjantı haqqında müraciət edin. Görün, məhkəmə cinayət işi qaldıracaq. Bir məktəb direktoru ilə bağlı müraciət edin. Ondan 5 dəfə ağır sözlər deyən adamlara mən müraciət edirəm. Mən nə demişəm? Mən faktiki partiyanın rəisiyyət heyətinin qərarının ifadə eləmişəm. Partiyanın heç o fikirdə heç bir təhqir yoxdur, amma heç o fikir də mənim şəxsi fikrim deyil. Partiyanın rəisiyyət heyəti həqiqətən də bu adamı məhz partiyanın siyasi xəttinə zidd fəaliyyətinə görə, hakimiyyətlə əməkdaşlıq etdiyinə görə partiyadan xaric edib. Və buna görə 3 il müddətində hökumətlə bizim aramızda mübarizə gedib. Hökumət məhkəmənin zoru ilə, zor aparatı deyil dövlət, dövlət öz zor aparatının gücü ilə çalışıb ki, biz yenidən onu partiya sıralarına qaytaraq, partiyanın strukturları da etiraz ediblər, müqavimət göstəriblər. Apellyasiya məhkəməsinə, Ali məhkəməyə, bütün hüquqi vasitələrə başvurub partiyanın strukturları ki, o partiyaya yenidən bərpa olunmasın. 3 ildən artıq çəkib bu müddət. Partiyanın rəhbərliyi məhkəmə icraçılarından təhdid xarakterli xəbərdarlıqlar alır, rəsmi qaydada. Yəni, rəsmi qaydada bu adam necə partiyaya bərpa olunub? Partiyanın rəhbərliyinə qarşı xəbərdarlıq eləyib, məhkəmə icraçıları, maliyyə sanksiyası olacaq, cərimələr olacaq, inzibati həbs olacaq, cinayət məsuliyyəti olacaq. Hətta o məktubların birində mənə xəbərdarlıq eləyiblər ki, qərar yerinə yetirilməsə mənim evimə həbs qoyulacaq. Bu absurdu da bir kənara qoyuram ki, ümumiyyətlə belə bir şey təsəvvürləyim, maddi təminatla bağlı olmayan bir məhkəmə qərarında partiyadan xaric edilmiş adamın, heç ona əslində normal ölkədə məhkəmənin səlahiyyəti deyil bu, məhkəmənin hüququ deyil bu. Partiyadan xaric edilib adam bu partiyanın işidir. Partiya həm fikirlərin təşkilatıdır. Bu partiyada əgər hansı bir şəxsi görmək istəmirlərsə, bu partiyanın verəcəyi qərardır. Yaxud bir nəfər adam şikayət edir, 288 nəfər qurultay nümayəndəsinin verdiyi qərarlar ləğv edilir. Absurd deyilmi? Yəni burada hansısa fikir ayrılığı axtarmaq yalnız qərəzli adamların ağlına gələ bilər. Bəli, Aydın Əliyev Xalq Cəbhəsinin üzvü olub, bilmirəm 10 il, 15 il uzun müddət Xalq Cəbhəsində mübarizəsi olub, etirazlar aksiyalarında iştirak edib, polis tərəfindən döyülüb, xəsarət alıb, balaca bir ticarət köşkü vardı, əlindən alınıb, özünün də səhhətində də problem vardı, ailəsində də problemlər vardı, dolana da bilməyib, bizim xəbərimiz var, çox ağır əziyyətlər çəkib, necə ki, yüzlərlə, minlərlə başqa cəbhəçilər o əziyyətləri çəkirlər, o mübarizə asan başa gəlmir. Amma görünür, hansısa bir mərhələdəsə dözə bilməyib və Azərbaycan hakimiyyəti ilə sux əlaqədə olan Azərbaycan hakimiyyətini açıq təbliğ edən İctimai Nəzarət Koalisiyası adlı bir QHT-yə gedib qoşulub. O QHT açıq-aşkar Azərbaycan hakimiyyətini müdafiə edirdi. Heydər Əliyevin, İlham Əliyevin şəkillərinin altında keçirirdi bütün tədbirlərini və bizim partiyamızın bir fəal funksiyonerini gedib ora qoşulanda əlbəttə ki, partiya buna biganə qala bilməzdi. Onunla söhbətlər aparıldı. Ona deyildi ki, bu partiyanın siyasi xəttinə ziddi. Axı, bu çox partiyalı sistemdir də, formal da olsa. Yaxşı, nə qədər represivdir, avtoritardır, amma hər halda hələlik çox partiyalıdır da. Qadağan olunmuyor. Yaxşı, səni çox belə həddindən artıq belə xoşuna gəlir, bəyənirsən hökumətin siyasəti. Çıx bu partiyadan, geri ol yeni Azərbaycan partiyasında. Axı, bu partiyanın bəlli bir siyasi kursu var. Sən bu partiyanın üzvüsənsə, bu partiyanın siyasi kursuna uyğun hərəkət eləməlisən. Xalq cəbhəsinin rəhbər funksiyoneri olmaq nə demək? Azərbaycan hakimiyyətini müdafiə edən bir ictimai koalisiyada olmaq nə demək? Düz deyilmi, əziz həmvətənlər? Partiyanın rəisət heyəti də xəbərdarlıqlardan sonra məhz bu mövqeyinə görə xaric edib adamı. Yəni, o cəbhədə hansı bir fikir ayrılığına görə olmuyub, bir seçki şikayətinə görə olmuyub, kimdənsə nəsə tələb eləməyib, kimdənsə hansısa bir izahat istəməyib. Bu birbaşa
hökumətə münasibətin fərqli olması ilə bağlı yaranıb bu ziddiyyət. Və partiyanın rəyasət heyətinin ona iradı bununla bağlı olub. Və o partiyadan xaric edilib. Məhz bu motivlə. Sonra dediyim kimi artıq məhkəmələr sonradan başlayıblar təbii olaraq göstəriş olub da məhkəmələrə. Yoxsa məhkəmənin nəyinə lazımdır ki, Xalq Cəbhəsi partiyasının nizamnamaya uyğun rəyasət heyəti tərəfindən xaric edilmiş üzvünü 3 il ərzində mübarizə aparıb çoxsaylı qərarlar onu qaytarsın. Biz bilmirik Azərbaycan məhkəmələri necə işləyir və məhkəmə qərarı ilə qaytarılıb. Və indi də bir daha vurğulayıram ki, eyni adamın şikayəti ilə bizə qarşı 3 proses gedir. Yəni tutaq ki, indi mənimlə bağlı misal üçün deyirəm də qəsdən bu abonentlər üçün deyirəm ki, birlər hissənib deyib bunu. Yaxşı, boyda qurultayın qərarını niyə görə ləğv elətdirir adam? Və niyə görə bir adamın şikayəti ilə məhkəmənin heç hansı səlahiyyəti var ki, bir nəfər adamın şikayəti ilə 288 adamın iradəsini qoyur qırağa? Yaxşı, qurultay nümayəndələrinin minlərlə cəbhəçi 74 rayon təşkilatında nümayəndələr seçiblər. O 288 adam minlərlə cəbhəçini təmsil edir. Onlar da yığışıb orada qərar veriblər. İndi bir nəfər adamın şikayəti ilə məhkəmə onu ləğv eləyə bilər. Burada hüquq var. Aydın məsələdir ki, hökumət burada Aydın Əliyevin şikayətlərindən, adından, imzasından bizə qarşı istifadə edir. Bu tərtəmiz repressiyadır. Necə yəni indi ölkənin ana müxalifət partiyasının fəaliyyətini dayandırmaqla bağlı bir nəfər adam şikayət verib heç bir əsası olmadan. Partiyanın fəaliyyətinin dayandırılmasının əsasları bu yeni siyasi partiyalar haqqında qanunda göstərilib. Baxmayaraq ki, bu antidemokratik normadır. Bunun özü, o qanunun özü partiyalara repressiya yaşatmadan ötürü qəbul edilib. Amma o qanunda göstərdi, bunların heç bir əsası yoxdur. Bir nəfər adam götürüb müraciət edib və indi apellyasiya məhkəməsi oturub o işə baxır. Xalq cəbhəsinin fəaliyyətini biz dayandıraq, yoxsa yox, çünki Aydın Əliyev şikayət edib. Siz yəni bunu, bu qədər sadəlöv adamlar var ki, bunu başa düşməsinlər ki, bu hökumətin siyasətidir. Bu hökumətin siyasəti olmasa, belə absurd qərarlar çıxmaz Azərbaycan məhkəmələrindən. Aydın məsələdir ki, bu hakimiyyətin bizə qarşı repressiyalarıdır. Burada kimin adından, kimin imzasından istifadə olunacaq o detaldır. Bütün işlərdə kimin adından istifadə olunur. Bəli, 2015-ci ildə keçirdiyimiz qurultayda da məni sədrliyimi tanımamışdılar deyə nazirliyim. O zaman bilirsiniz, niyə tanımamışdı? O zaman da Razi Nurullayev şikayət eləmişdi. Haradadır Razi Nurullayev? Sonradan o xidmətlərinə görə parlamentə seçildi. İndiki təzə siyahıda da var. Bilirsiniz də yeni siyahı seçilən 3 həftə qabaq artıq elan olunub. Prezident aparatından belə deyək, çıxması deyilən siyahı. Orada da nəzərdə tutulub. Yaxşı, o vaxtı da Razi Nurullayevi şikayətini əsas götürmüşlər deyə nazirliyim. Biz sonra görmədikmiş, yəni insanın hələ keçmiş cəbhəçi olmağı o demək deyil ki, bu partiya daxili məsələdir, onun şikayəti. Ona qalanda bugün parlamentdə 4 nəfər keçmiş cəbhəçi var. Yeri gəlmişən hamısının da adı təzə siyahıda da var. Onlar İlham Əliyev üçün qiymətli kadr hesab olunurlar. Yəni, bilirsiniz, biz çətin bir mübarizə aparırıq. Əlbəttə ki, cəbhəçilərin mütləq əksəriyyəti bütün məhrumiyyətlərə dözürlər. İnzibati həbslərə dözürlər, işsizliyə dözürlər, cinayət məsuliyyətinə dözürlər. Baxın, 50 nəfər son 5-6 ildə cinayət məsuliyyətinə cəlb edilib, illərlə məhbəs həyatı yaşayıb, həmin şəxslərdən heç bir partiyadan ayrılmayıb. Mütləq əksəriyyəti partiyanın xəttindədirlər. Amma müəyyən adamlar olur ki, yolunu ayırır. Onlar artıq bizimlə eyni yolu gedə bilmirlər. Onlar gedib olurlar hakimiyyətin tərəfdarı. Və hakimiyyətin tərəfdarı olan adamlara görə indi biz məsuliyyət daşıyırıq, biz öz yolumuzu gedirik də. Əksinə, bizim məhz bu doğru yolu getdiyimizə görə, məhz bu prinsipial mübarizəni apardığımıza görə ən müxtəlif adamların adından, imzasından hakimiyyət bizə qarşı istifadə edir. Yəni bunu başa düşmək kifayət qədər asan məsələdir. Yetər ki, insan qərəzli olmasın. Qərəzli olmasa bu, belə deyək, 2-3 səgəl 2 qədər sadə bir məsələdir. Bəli, keçmişdə cəbhəçi olub. Amma sonradan siyasi xəttinə bax. Gör, hansı bir siyasi xəttdə olub. Demək, ona görə də bu bir mənalı şəkildə hər kəs bunu bilməlidir ki, burada adlar şərti, belə deyək, önəmli deyil. Yeri gəlmişkən, indi bu günləri Aydın Əliyevin şikayəti var. Heç misal üçün, heç buna baxmazlar. Bir aydan sonra başqa bir Əhməd Məmmədovun şikayəti ola bilər. Bunlar hamısı formal bir məsələlərdir. O kimin adından istifadə edilməsi, mən ona görə də məhkəmənin qarşısında dedim ki, mənim Aydın Əliyevlə heç bir mübarizəm yoxdur. Təbii təəssüflənirəm ki, o
getdiyi yol axıra qədər gedə bilmədi. Təəssüflənirəm ki, indi o hökumətin mövqeyinə yuvarlanıb. Amma yenə də mənim üçün o hədəf deyil. Bax, mənə nə qədər sənədlər göndərirlər, videolar göndərirlər, Aydın Əliyev mənim haqqımda nə qədər təhqirlər deyib, sən də qarşılıqlı iddia qaldır ona qarşı. Qaldırmıram. Mən heç kimlə mübarizə aparmıram, İlham Əliyevdən başqa. Ona görə də bir mənalı şəkildə bunu bilmək lazımdır ki, bütün deməli adlar nə olur olsun, kimin imzası olur olsun, kimin şikayət məktubu olur olsun, bunlar hamısı bəhanədir. Azərbaycan hakimiyyətinin siyasi qərarı varsa, Əli Kərimini həbs eləməklə bağlı o siyasi qərarı verəcək. Yoxdursa, yenə də deməli o qərar olmayacaq. Amma bunu hər kəs özü üçün yoxlaya bilər ki, mənim dediyim sözlərin içində heç bir cinayət tərkibi yoxdur. Cinayət əməli olmadığına görə bu iş rədd edilməlidir məhkəmə tərəfindən. Hakimiyyətlə əməkdaşlıq etmək cinayət sayılsa bu ölkədə, onda yeri gəlmişkən, son illərdə nə qədər keçmişi müxalifət olmuş partiyalar, partiya liderləri, vətəndaş cəmiyyətinin nümayəndələri, media nümayəndələri, media kapitanları hakimiyyətlə əməkdaşlıq edirlər. Onlar gərək hökumətin qarşısında ciddi şəkildə bir petisiya imzalasınlar ki, siz nə demək istəyirsiniz? İndi biz hakimiyyətlə əməkdaşlıq elədiyimizə görə bizim şərəf və ləyaqətimiz alçaldılmış sayılır. Onlar dillənməlidirlər bu məsələdə. Əslində bizdən çox zərər çəkmiş onlardır. İndi hökumət əgər risk eləyib o qərarı versə ki, Azərbaycan hakimiyyəti ilə əməkdaşlıq etmək insan şərəf və ləyaqətini alçaldır, kim bundan zərərli çıxacaq? Azərbaycan hakimiyyəti onunla əməkdaşlıq edən hər kəsi şərəf və ləyaqəti alçaldılmış insan elan eləmiş olacaq. Ona görə görüm hansı absurdun içindədirlər. Baxın, normal rəqabət apara bilmirlər. Normal siyasət apara bilmirlər. Debat apara bilmirlər. Sözə sözlə, argumenta argumentlə cavab verə bilmirlər. Çünki haqsızlar. Səhvdirlər. Amma görün, hansı absurda gəlib çıxıblar. Nəyə görə müxalifətin tanınmış bir nümayəndəsinə qarşı sən məhkəməyə müraciət edib cinayət işi açmışsan, deyib ki, partiyanın siyasi xəttinə zidd fəaliyyət göstərib və hakimiyyətlə əməkdaşlıq edib. Əgər bu insan şərəf və ləyaqətini alçaldırsa, hakimiyyət bütün tərəfdarlarının hamısının şərəf və ləyaqətini alçaldılmış oldu bununla da. Ona görə də bu absurddur. Azərbaycan hakimiyyətinin normal bircə çıxış yolu var ki, bu absurddan tez imtina eləsin. Bu proses nə qədər uzanacaqsa, Azərbaycan hakimiyyəti daha növbəti absurd qərarlar verməli olacaq və özü üçün, belə deyək, həm ölkənin daxilində ictimai rəyin böyük də beç təpkisinə nail olacaq, ictimai rəy onu bir mənalı şəkildə qınayacaq. Bu ölkənin daxilində heç bir sağlam düşüncəli adam Azərbaycan hökumətinin bu absurd addımlarını haqq qazandıra bilməz. Mümkün deyil. Beynəlxalq aləmdən də həmçinin. Ona görə də bu zərərin yarısından qayıtmaq lazımdır.